Ümbet Ovcalal Azərbaycan Tibb Universitetinin müalicə profilaksika fakültəsində ali təhsil almışdı. İlk iş təcrübəsini Balakən rayonu mərkəzi xəstəxanasında təcili tibbi yardım şöbəsində qazanmışdı. Müxtəlif dövrlərdə sahə həkimi, 4 saylı tibbi sanitar hissədə nevroloq, Xızı rayon poliklinikasında baş həkim, bir sıra şirkətlərdə həkim konsultant kimi çalışmışdı. Rusiya, Çin və Avropa ölkələrində təşkil olunmuş alternativ təbabət üzrə kurs, konferans və tədbirlərdə iştirak etmişdi. Artıq 7 ildir ki, Uğur Tibb Mərkəzi təsisçisi olaraq elə həmin klinikada fəaliyyətini davam etdirir. Günortanız xeyir olsun, əziz dəyərli izləyicilərimiz. Saatlar iştahımı göstərsə, bu deməkdir ki, maariflənmə zamanıdır. 9 noyabr tarixini yaşayırıq və qeyd eləmək istəyirəm ki, Azərbaycan Respublikasının rəsmi simvollarından, rəsmi rəmzlərindən biri olan Azərbaycanlarımızın, bütün dünya Azərbaycanlarının, hər birimizin qürur mənbəyi olan 3 rəngli Azərbaycan bayrağının sözsüz ki, bugün həmin gündür Azərbaycan bayrağının rəsmi olaraq günü hesab olunur ki, 1918-ci ildə, məsələ bugün 9 noyabr tarixini təsdiq edilmişdir ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 2009-cu il noyabr ayının 18-də imzaladığı sərəncamda 9 noyabr tarixi, yəni məhz bugünkü tarix Azərbaycanda dövlət bayrağı günü kimi qeyd olunur ki, artıq bir əsrdən çoxdur ki, məhz elə dalğalanan 3 bayrağın möhtəşəm bayrağımızdan ötürü hər birimiz hər zaman qanımızdan, canımızdan keçməyə hazır. Hazırıq ki, qeyd eləmək istəyirəm, bu bayrağı uca və canından tutan bütün hər kəsin dövlət bayrağı günü mübarək olsun, əziz və dəyərli Azərbaycanlılarımız. Qeyd eləmək istəyirəm ki, hər gün olduğu kimi bugün də proqramımız canlı yayımlanır. Sizlərin evinizdə bayram gününüzü gözəl istirahat eləməyiniz üçün və ən əsası marifli olmağınız üçün biz bugün işimizin başında sevərək icra edirik ki, bugünkü işimizin də əsas məqsədi məramı ondan ibarətdir ki, belindən ağrısı olan insan qalmasın. Dəyərli izləyicimizə qeyd eləmək istəyirəm ki, günlərdir anonslardan görürsüz və Gümrah Həyat Verilişinin az öncəki təqdimat çarxını izləmiş olduğunuz qədərlə biz bugün onurğada olan bel yırtığından danışacağıq. Dəyərli izləyicimizə qeyd eləmək istəyirəm ki, ümumiyyətlə özünüzdə, qohum-əqrəbənizdə, tanış-bilişdə, qonum-qonşuda kimlərdə qrija kimi tanıdığımız bel yırtığı problemi varsa, deyin MCV-yə köklənsinlər. Çünki sözsüz ki, bu sahənin həqiqətən çox dəyərli peşəkar mütəxəssisi var ki, onun sayəsində əməliyyata getmək qərarına gəlmiş insanlar əməliyyata ehtiyac qalmır. Əməliyyatdan üz döndərlər. Çünki sözsüz ki, Cəlal doktor kimi bir mütəxəssisimiz var ki, onun sayəsində skaliozlar belə artıq 3-cü, 4-cü digər mərhələlərə keçmir və əməliyyata ehtiyac qalır. Əməliyyatsız bərpası haqqında danışacağıq ki, qeyd olunan problemlərin müalicəsində effektiv və əhəmiyyətli nəticələr əldə edən Uğur Tibb Klinikasının təsisçi rəhbəri, həkim, nevroloq, refleksoterapevt, zərbə terapiyası üzrə mütəxəssisimiz Cəlal doktor Hümbətov studiyamızın qonağıdır. Xoş gəlmişsiniz doktor. Sağ olun, xoşunuza gələk. Biraz uzun məsafə oldu. Həmişə bayram gününə gələk. Xoş gəlmişsiniz. Da bayramını təbrik edirəm. Zəfər gününü, bayraq günü münasibətilə. Bu özəl günün özəl qonağısınız. Bəli, xalqımız qoyub ağrımasın, bu gözəl günləri gözəl qarşılasın. Amin, amin, doktor. Arsız, adısız. Baxın, bayaq mən təqdimatda əbəs yerə insanlar əməliyyata getmək istəyənlər əməliyyatdan yaxa qurtarırlar. Çünki əməliyyat nə qədər də olmasa ağır bir mərhələdir. Bəli. Və neyrocərrahlar da və yaxud da digər cərrahiyyə sahəsində çalışan həkimlərimiz də təəssüf ki, hər birinə hörmət edirik, amma onlar belə təsdiqləyirlər ki, bel yırtığı hər zaman əməliyyata göstəriş deyil. Bəzi nadir hallarda əməliyyata göstərişdir. İndi nəzərə alsaq ki, qadınlarda, kişilərdə, yəni hər 3 insandan birində bel yırtığı problemi var. Yəni, bu kəskin, kəskin həqiqətən rəqəmlərdir. Bu xüsusda istəyirəm sizdən soruşaq ki, nədən yaranır, niyə yaranır, nədir çarəsi və həlli yolu nədə tapmalıyıq? Deməli, bel yırtığı deyəndə onurğa fəqərələrdən təşkil olunubdur. Ümumiyyətlə, birinci mərhələdə osteoxondroz deyirlər, osteoxondroz başlayır. Ondan sonra protruziya, ondan sonra rotasiya, ondan sonra listez, ondan sonra başqa yırtıq və s. gəlir. Ancaq deməli, nə deməkdir? Birinci növbədə deməli, osteoxondroz onurğanın qurumasıdır. Yəni, bu oynaqdır, oynağın qurumasıdır. Hərəkət kəskinləşir, gərginləşir, ona görə də əzəllərdə ağrılar verir. İndi yırtığın əmələ gəlməsinin əsas səbəblərindən biri fəqərələrdə olan dəyişiklikdir. Saydığımız budur. Bax, dedik ki, protruziya var, listez var, sonra rotasiya var və s. Bütün bu hallarda iki fəqərə arasında fəqərə oynaqları var. Fəqərə arasında deməli, fibroz həlqə var, bir də içəridə şar şəkilli maye var. Deməli, yırtıq, odur ki, yırtıq axırıncı mərhələdir. O mərhələyə qədər bu birisi mərhələləri keçir insan. Bu mərhələləri keçir. Ona görə
əslində qalanda mənim deyəcəyim ondan ibarətdir ki, o birinci mərhələlərdə osteoxondrozdan, protruziyadan tutmuş hamısında həkimə müraciət eləsinlər, gedib bura çıxmasın, yırtığa çıxmasın. Əgər tez müraciət edirlərsə, tez də müalicə olunanlar. Deməli, bu hallardakı bu sıxır və bu fibroz həlqə dağılır, qırılır, o nüvə ki tökülür. Nüvə töküləndə autoimmün reaksiya baş verir, ağrılar başlayır. Ağrılar başlayanda bu çox kəskin ağrılar olur. Çünki onurğa sistemi bizdə bütün başın nəzarəti altında bütün bizdə bədənimizə gedən proseslər hamısı idarə olunur. Aha. Ona görə də və hər fəqərənin hər iki yanından sinirlər çıxır. Ona görə də deməli orqanizmi təmin eləyən dayaq hərəkətindən savayı, onu innervasiya eləyən və s. həyat fəaliyyətini təmin eləyən orqan olduğuna görə bunun qeydində qalmaq lazımdır. Aha. Olanda, deməli, bu hallar baş verəndə, əgər fəqərədə yer dəyişmələr olursa, yer dəyişmələr olanda müəyyən dərəcədə hansı sahədəsə əzələdə sıxılır. Orada, deməli, bu klasik təbabətdəki bir nevroloq kimi mən deyirəm, bu sinirə uyğun gəlmir. Orada deməli fasiya söhbəti var. Birinci növbədə əzələ dartılır, əzələ dartılanda orada ağrı nöqtələr əmələ gəlir. Sonra deməli oynağın blokadası əmələ gəlir, blok əmələ gəlir. Ondan sonra ucu Kareşkov sindrom deyirlər, ucu kök sindrom əmələ gəlir. Onda bəli sinir sıxıla bilər, çünki o ucu gecikmiş formada olur. Ona görə də bax, bu deməli yırtıq əmələ gəlir. Yırtıq əmələ gələndə bu proseslər yırtıq nəticədir. Ondan əvvəlki hallarda gerək müraciət olunsun. Yenə həmişə dediyim kimi, əgər aşağı əyilirsən, qalxanda belin ağrıyırsa, maşından düşə bilmirsənsə, əlzumu yuanda belə belin ağrılar olursa, qucağında uşağı tuta bilmirsənsə, tez yorulursan, saya, üstə duranda deyirsən, belim üzülürsə, bu hallarda təcili müraciət eləmək lazımdır. Qoymaq lazımdır, geçsin, çatsın ora. Sonra orada müalicədə belə bir şey var. Klasik təbabətdə deyirlər ki, hə, gəlmirsən, get deməli MRT ilə, sonra gəl dərman yazırlar, fizioterapiya eləyirlər, ya da deyirlər kəsək. Və bunların belə baxanda səbəbə heç kim təsir etmir. Nəticəni adə götürməyə çalışırlar. Bəli, klasik təbabətdə həmişə nəticə ilə oynamalıdır, amma səbəb qalır orada. Əməliyyat eləyəndə belə... Amma səbəb varsa yenidən yaranacaq axı, düzdürmü? Bəli, əlbəttə. Əməliyyat eləyəndə belə o sahədəki olub da oranı ki, kəsiblər. Hə, yaxşı, müəyyən vaxt bəzən ağrılar gedir, bəzən də getmir. Çünki səbəb yenə qalır. Səbəb orada qalırsa, o əməliyyat yerindən əlavə o birisi fəqərələrdə yenə yırtıqlar əmələ gəlir. Bu belələri yüzlərlə müraciət eləyir. Deməli, burada əsas səbəbi nəzərə almaq lazım. Səbəbə görə müalicəni aparmaq lazım. Səbəb isə fəqərədədir. Əgər fəqərədədirsə, onda onunla məşğul olmaq lazımdır. Çox maraqlı bir şey var, belə deyirlər ki, hə, o yırtıq, bəs nəyə olacaq? Yırtıq sorulacaq mı, yırtıq gedəcək mi? Bu çox maraqlı bir şeydir. Yırtıq olub-olub qalıb orada. Təsəvvürlər ki, bəyək həmişə dediyim kimi, deyək, diş pastasıdır. Basıb çıxarmısan, indi onu geri sala biləcəksən, salma. Onun barədə danışmaq belə lazımsız şeydir. Niyə görə? Çünki orqanizm özü autoimmün reaksiyadan sonra onu ya inkapsulyasiya eləyir, ya da fəqərə yerində olanda qan dövranı təmin olunanda həmin o yırtıq sorulub gedir. Bəzən elə hallar var ki, bir ay belə çəkmir, tamamilə gibi sorulub gedir. Yəni, onun bu maneçiliyi yoxdur. Amma cəmaata, necə deyim, o stereotip var. Cəmaat hamı deyir, ay yırtıq, ay belə, ay elə. Heç biri qorxulu deyil. Sadəcə olaraq, hamısında fəqərədə olan o proseslərdir, o əyilmələrdir və s. Nədən olur? Necə olur? Deməli, şəhər şəraitində hipodinamiyadır. Az hərəkət eləyən adam. Birdən riski bir hərəkət eləyir, fəqərə yerini dəyişə bilir. Və yaxud peşəkar idmançılar çox güclü naqruzqadan dəyişə bilir. Sonra deməli, travmalar ala bilir. Sonra sümük xəstəlikləri, immun xəstəlikləri və s. bunlar çoxdur. Amma bunların əksəriyyətinin gəldiyi nəticə o fəqrədə olan dəyişiklikdir, yalnız və yalnız. Təsəvvür eləyin ki, deyək, indi hər ənin bir metodu var. Bütün həkimlər, məşğul olanlar, vertebroloqlar var, bundan məşğul olurlar. Amma deməli, o metodlar ki var, o metodların demək olar ki, heç biri onurğanı korreksiya etməyə qədər çatmır. Gəlib çatmır. Niyə çatmır? Ona görə ki, ən güclü deyək, manual terapevtlərdir, ən yaxşı osteopatlardır, amma o da mümkün deyil, mümkün eləyə bilmir. Nəyə görə? Çünki bilirsiniz, onlar
deyək, onurğanı bütünlüklə şaqqıldadırlar, neynirlər. Amma fəqərənin birində... Düzgün deyil eləmək? Fəqərə, əlbəttə düz deyil, o təhlükəlidir. Fəqərədə təsəvvürün ki, 1 santimetr, 5 santimetr yerini dəyişmir, 1 millimetr, 1 millimetr, 2 millimetr, 1 millimetrin ağzı mikron yerini dəyişəndə, deməli o sahəki sıxılır, o sahə sıxılanda ağrı verir. Ona görə də onu gərək korreksiya edib onu yerinə qoyasan. Onu yerinə qoyandan sonra demək olar ki, heç bir şey qalmır. Yırtıqdan heç əsər əlamət qalmır. Mən istəyirəm ki, zəngləri qoşacaq önümüzdəki dəqiqələrdə. Sözsüz ki, hal-hazırda canlı yayıma qoşulmaq istəyib, qoşula bilməyəcəyinizə qeyd eləmək istəyirəm ki, canlı efirə qoşulmaq istəyib, qoşula bilmirsinizsə 070-634-9402. Az sonra texniki problem aradan qaldırılan kimi zəngləri qoşmağa çalışacaq sözsüz ki, bu xüsusə istəyirəm, doktor, mən sizdən soruşum. Çünki, baxın, bayaq dediniz ki, heç kim zəmanət vermir. Sizi mən artıq uzun illərdir tanıram, 5-6 ilə aşkındır ki, sizi tanıyıram və sizlə həqiqətən də bizim, belə deyə, hər adamla da o enerji, o elektrik olmur. Nəyə görə? Mən onu vurğulayım. Çünki siz yeganə mütəxəssislərdənsiniz ki, işinizə zəmanət verirsiniz və həqiqətən də sözünüzün arxasında dayanıb tam belə deyək də zəmanətin diliniz qədər dilçəyiniz də vardı, necə deyərlər. Bu xüsusi istəyirəm sizdən soruşum. Bəli, mən belə eləyirəm. Adətən soruşurlar ki, tibdə zəmanət yoxdur. Amma siz bu qrinja mövzusuna, yəni bel yırtığı mövzusuna zəmanət verirsiniz. Günlər xanım, bilirsiniz necədir? Bax, birinci xəstə gələndə o demək olar ki, MRT soruşur. O dəqiqə eləyiblər də, əgər eləyiblərsə, MRT eləyim, derim, lazım deyil. Niyə? Çünki o diagnostika var, o diagnostikanı özüm aparıram və bilavasitə onun orqanizmin reaksiyasını yoxluyuram və hansı sahədə olanı deyirəm. Hatta bax, misal üçün, deyirəm ki, yaxşı böyürüsü də çevirir, buradakı nöqtələri sıxıram, deyirəm, ağrıyır mı? Deyir, hə, ağrıyır. Deyirəm, misal üçün, səndə 4-cü bel fəqərəsində problem var. Ya filan yerdə, filan yerdə var. MRT-yə ehtiyac var. Özdə bilirsiniz nə təyərdir? Möcüzə nədən ibarətdir? Üzr istəyirəm, mənə də, o pasiyentə də ləzzət eləyir. Bax, deyirəm, ağrıyırmı? Ağrıyır, əl vurma, amandır. Oranı düzəldən kimisi, indi sıxıram, deyirəm, ağrıyırmı? Deyir, yox, ağrımı. Həmin seansda, eyni gündə. Həmin, əlbəttə. Ay, maşallah. Əlbəttə. Deyirəm, biz 2 günü hazırlayırıq, 3-cü gün deyək o düzəlməni eləyirik. Bir də axırda, 10-12 günün axırında eləyirik. Bəzən tamamilə sağalıb çıxıb gedir, bəzən də ehtiyac olanda biraz fasilə verir, sonra deyirik, bir gün gəlsin ki, yenə yoxlayaq, görək necədir. Ancaq onu deməli, həmin o, bax, bir nəfər deyim, Qəbələ rayonundan gəlibdir, müəllimdir, çox gözəl bir insandır. 2 nəfər bunun qoluna girib, zorundan sürüyə-sürüyə gətiriblər. Qardaşı da biri, biri də şoferdir. Nə isə, tab bunu ucaq gözləmək lazım deyil, bu geriyə bilmir də, bu çox ağır vəziyyətdədir. Başlamışam onu korreksiya eləməyə, onu bilirəm ki, o korreksiya eləyəndə qardaşı ufulluyur ki, vay, ağrıdır, ağrıdır belə. Nə isə, elədim, korreksiyanı eləyəndə su, dur, get. Dur, durdu, getdi. Durdu, durdu, getdi, dedi, yox, ağrılarım, yenə də şeyir belə, dedim ki, problem yoxdur, get. Sabahsı avtobusa minib gəlir. Özü gəlib, özü gəlib. Deyirəm ki, hər şey heç olmasa taksiyan yox. Yox, da deyir, nəyim var ki? Arzı gedir. Hə, bax, belədir. Yəni, o xəstələrə də temboliyib, onlar gələndə birinci gün ki, mən hələ o yüngül şeyləri eləyəndə, yumşaq texnika ilə eləyəndə, bu gün, sabahçı gün gələndə də, deyirəm, bax, indi sən özünü biraz babat hiss eləyəcəksən, amma barmaqlarımı yerini hiss eləyəcəksən. Biraz yüngül hiss eləyəcəksən, sabah gələndə soruşuram, nə isə bir şey hiss eləyəndi, yoxsa eləmədi. Deyirsə eləmədi, deyirəm, onda olur, yəni eləməyələr. Gedə bilərsən. Çox retqi olur, çox az olur. Çox az olur. Bəlkə orada psixoloji faktor da var, doktor? Yox, psixoloji deyil. O, bilirsiniz nə təhərdir? İndiyə qədər o bütün müayinədən, müalicələrdən keçibdir, amma bu cür heç kim eləməyib. Birində maraqlı bir şeyində deyim, bir də pasiyentimiz var. Deməli, 2 gün bunu bu yüngül texnik aydan da belə eləmişəm, deyir ki, ay da, doktor necə, necəni, biraz ələlərindən bir-bir işləyir. 3-cü gün demişəm, indi sən incidəcəyik. İndi başlamışam onları düzəltməyə, deyir, of, mən belə deməmişdim ki, deyir həməşi, indi bu ağrılarım getdimi, hə, yoxluyuram da eləyəndən sonra da, bu ağrılar getdi, bu ağrılar hamısı getdi. İndi necə hissəyirsiniz, deyir, çox yüngül, ağrılarım absolutlə gedib, özüm çox yüngül hissəyirəm. Deyirəm, bax, bir neçə cür olur da, orqanizm müxtəlifdir. Ola bilər ki, sonra ağrıların biraz artsın, sonra mı azalsın? Yəni, kriz verib, krizdən sağlasın. Amma ola bilər ki, sən ağrıların tabi olmasın. Elə bir texnika var ki, xalq təbəti istiqamətidir, bu da deyəcəyim texnika. Hansı ki, söhbət gedir, o çarpayalar hazırlayırlar, onurğanı dartırlar, fəqərədən, yəni disk yırtığını içəri keçirtmək, yəni öz yerinə, öz yuvasına keçirməyə çalışırlar. O texnika necə? O aparatlar kömək eləyə bilər.
adi masaj da kömək eləyə bilər. Amma onu axıra çatdıra bilməz. Çünki deyirəm də orada bir millimetr, bir mikron dəyişiklik var. Bu dəyişiklik aparatdan əmələ gəlir. Bəzən çox dəyişiklik olur, bəzən protruziya olur. Aha. Protruziya olanda deyək tutaq dartırlar. Qolunu bağlayır, qıçını bağlayıb dartırlar. Qolunu bağlayanda qol dartılır, ayağını bağlayanda ayaq dartılır. Əgər şeydən bağlasalar, qoltuğun altından müəyyən qədər dartıla bilər, boyundan bağlasalar dartıla bilər. O da çox apasındır, çox təhlükəlidir. Təhlükəlidir. Çünki boyunda, bilirsiniz, bizim fəqərələrin arasında bağlar var və əzələlər var. Bağlar neyinir? Bağlar bizə o hərəkəti məhdudlaşdırır. Amma əzələlər bunlara hərəkət verir. Əgər çəkib bu bağları uzadacaqsansa, o da baş üstə durmayacaqdır. Çox təhlükəlidir. Ona görə də bunların içərisində ən gözəli, ən yaxşısı yüngü texnika ilə hazırlayıb əzələləri, sonra korreksiya edirsən və səlam bundan da qutlanıb gedir. Baxın, doktor, siz də yəqin təsdiqləyərsiniz ki, günümüzdə pandemiyadan sonra, bu onlayn tədris sisteminə keçəndən sonra uşaqlarda, yeniyetmələrdə, gənclər arasında həddən ziyadə artıb onurğada olan skalyoz problemi. Bəli. Sağa, sola və yaxud önə doğru əyilmə problemləri. Bəli. Ki, bu da zamanında üzərinə düşməsək, siz də yəqin təsdiqləyərsiniz bu sözü ki, çox böyük problemləri gətirib çıxarda bilər də, düzdürmü? Bəli. Və hələ inkişaf eləməkdə olan uşaq, yəni o, belə deyək, 15-13 yaşındakı tez boyu uzama ərəfəsində olan uşaqlarda hədsiz dərəcədə, bu gözlə görüləcək dərəcədə artıb. Gələcəkdə gözlə görülən çox defekt yaradır. Bax, bu sahədə artıq möcüzə yaratmışsınız. Təkcə onurğa sistemi deyil. Aha. Ürək, ciyərlər. Sıxılır deyə. Bütün mədə bağırsaq sistemi, bütün orqanlara təsir eləmiş olur. Biz hər onurğanın hər bir fəqərəsindən çıxan sinirlər, haradasa nə isə innervasiya eləyir. Onun üçün də orada problem yaranırsa, bir sinir yolu ilə, bir də reflektoru yolundan o orqanlara təsir edir. Orqanlarda problem yaradır. Siz yadınızda da androloqla mən bir yerdə çıxış eləmişdik. Bu əsbəs elədir. O problemlər olur. Misal üçün, onurqada varsa, boyunda varsa, başa qədər, qollara qədər, əgər o döş fəqərələrində varsa, bütün deməli qabrarası sinirlər yolu ilə döş orqanlarına, əgər aşağıda bel fəqərələrində varsa, bütün deməli qarın orqanlarına, sonra çana orqanlarına qədər vermiş olur. Ona görə də bəli, əlbəttə təhsil onun əyilməsi deyil. Ona görə onları gedir vaxtında bəli, korreksiya eləyəsən. Amma bir şey deyim ki, çox gözəl bizim vasitələrlə, bizim metoda çox gözəl tabi olur. Təsəvvür edin ki, ikinci mərhələ skalyozundan demək olar ki, 10 günə tamamilə sağalır. Tamamilə. Ay, muşul. Təsəvvür edin ki, tamamilə. Üçüncü, dördüncü biraz uzun çəkir, amma ki, sinəmdə onlar da çox gözəl sağalırlar. Yaşlı bir qadın var, 61-62 yaşı var, dördüncü mərhələdə idi. O, bir əyəq öbürsündən bir 5 cm fərqli idi. Demək olar ki, haradasa bir 80% bərpa olunubdur. Başqa bir şeylə, başqa bir metodan bunu etmək olmur. Yəni, nəticə göz qabağında olur. Doktor, mən bir müəzzəyə istəyirəm toxunum. Hal-hazırda ki, izləyicimizin sualı 72 yaşı var xanımın və ümumiyyətlə belində kifoz əyilmə var. Kifoz var, bəli. Kifozu ümumiyyətlə o yaşda insan üçün ne eləmək olur? Belədir. Deməli, hər şeyin bir səbəbi var. Əgər burada irsi deyilsə, deməli, mütləq qarın orqanlarının sallanması var, diafragmanın spazmı var. Əgər onları düzəldir, yerinə qoysan, o kifoz düzəlir, amma 5-10 günə düzəlmir. Bunu dəqiq başa düşmək lazımdır. Çünki kifoz illərdən formalaşır. İllərdən, 10 illərdən formalaşır. Bunu 10 günə düzəltmək mümkündür. Həm də 72 yaşda. Amma ki, o səbəbi götürəndən sonra bu yavaş-yavaş düzəlir. Bəli, bir qadın var, haradasa 65 yaşı var, kifozu da var, skalyozu da var, deməli, otaq sinirinin iltihabı da var və s. və ilaxır. Deyirəm ki, səndə bir növrəli səbəb budur. İndi yaxşı, belə qarını tut, belə yuxarı qaldır, görüm, kürəyində ağrı hiss eləyirsən, yüngül hiss eləyirsən mi? Belə tutub qaldır, deyir, doğrudan kürəyim yüngülləşir elə bu. Yəni ki, onun səbəbləri var. Bu səbəb oradan götürəndən sonra bir müddət, çünki bunlardan bizdən sonra rehabilitasiya lazımdır. İndi kimin imkanı var, gedir deyə
o zallarda məşğul kimi yoxsa evdə deyirsən bunları alırsan bu şeyləri eləyirsən və doğrudan doğruya bərpa olunur çox gözəl olur. Doktor bayaq danışdığımız qrıja mövzusuna istəyirəm bağlı danışasınız. Hansı ki günümüzdə qrıja mövzusu daha çox bel tərəfində, yəni onurğanın bel nahiyəsində yaranır. Bəs boyunda və yaxud da qrıj kəfəsində olanda qrıja baş verir ən çox boyunda və beldə. Nəyə görə? Ona görə ki boyun və bel hərəkətlidir. Və hərəkətində hər hansı bir risk hərəkət oldu, bir nağrısq oldu və s. nə oldusa, onda baş verir. Ona görə onlarda baş verir. Deməli, onurqada baş verən qrıcaların 75-80%-i L5 S1-ə düşür. Niyə L5 S1-ə düşür? Çünki, deməli, çanaq sümüyü oma sümüyü ilə birləşir. Bütün fəqərələr həmin oma sümüyün üstündədir, krestetin üstündədir. O üstündə olduğunda görə orada problem yaranır. O problem yaranır deyə 70-80% onların payına düşür, qrıcaların. O 70-80% həm də bunlar, deməli, çanaq orqanlarına 70-80% çanaq orqanlarına təsir edir. Ona görə qadınlarda frigidness, kişilərdə potensiyaya mütləq təsir eləmiş olur və çana orqandakı xəstəliklərin böyük əksəriyyətinə səbəb olur. Doktor, mən istəyirəm ki, baxın, bu döş qəfəsindəki və boyunda olan qrıjadan danışmazdan öncə zənglərimizdən bir hissəsini qoşaraq cəhəzəniz olarsa. Vüqar bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Efirdə siz buyurun. Mən həkimənin müradiyyəti, mənim belimdə ağrı var. Aha, eşdir hissi. Motraq hissələrdə də, üzr istəyirəm, motraq hissələrində, bax, orada ağrı var. Aha. Harada? Beldə də, beldə, oturaq hissədə. Oturaq, aha. Əyaqlarına vurur? Yox, vurmur. Vurmur. Oturanda, üzdüm sümüyü yəqin demək istəyir. Qalib baxanda özümü birə düzəldə bilmirəm. Otursan, qalxanda belini düzəldə bilmirsən. Aha. Problem yoxdur. Bel fəqərələrindədir, bel fəqərələrində problem var. Əslində, büzdüm sümüyünün ağrıması fərqli bir... Yox, büzdüm sümü tamam, o başqa bir şeydir. Oturaq sümüyü dediyi hansı sümüydü, doktor Bəz? Oturaq sümüyü krestesdir, krestes deyirlər, oma. Aha, oma sümüyü. Oma var, bir də var büzdüm. Aha. Deməli, o çanaq sümüyü var, sonra belə üçbucaq şəkilli oma sümüyü var, hansı ki onurğanın üstündə oturur və o qutaracağı büzdüm sümüyüdür. İndi Vüqar bəydəki bel... Beldə ağrılar var, beldə ağrılar var deyə, əgər bu oturur, qalxanda əziyyət çəkirsə, deməli, bel fəqərələrində. Vüqar bəyə mən şiddətli tövsiyə edirəm ki, tam doğru ünvandasız qeyd eləmək istəyirəm ki... Çünki bel fəqərələri, orada olan o beli saxlayan əzələlər var, iliapsoslar var, o fəqərələrdə problem olan da iliapsoslarda spazm yaranır, orada ağrı nöqtələr əmələ gəlir, onun üçün qalxıb düzəldə bilmir, çünki əzələ zəifləyibdir, ya dartılıbdır, gödəlibdir. Doktor, bəs boğaz onurğalıdır, yəni boyun nahiyyəsində və döş qəfəsində olan, onurqada olan yırtıqlarda necə olur həli çarəsi? Hələ, boyunda olan, dedi yaxı, onurqadan çıxan sinirlər hala nəyə səyindir? Bəli, qidalandırır. Ondan sonra boyunda olanda, deməli, birinci növbədə başa vurur, gizgaha vurur, başın arxasına vurur, bəli, qollara vurur, çiyin qurşağına vurur, barmaqlara qədər vurur, bəli, elə xəstələr olur. Bir xəstə vardı, deyir ki, əlim barmaqlarım, deyir, bunu bilsinlər, əyə bilirəm, amma orta barmaqlarımı əyə bilmirəm. Orada indi mən nevroloq kimi deyirəm. Orada deyim ki, səndə burada dissək siniri var, min siniri var, bir də orta sinir var. Səndə orta sinirdədir. Döş qəfəsində gedir, dayanır. Adam boyundan şey eləyir, əlbəttə, barmağına qədər gedir. Sinir hər yerdə var ki, orada o fəqərəni düzəldəndən sonra, indi bir düzəldəndən sonra sabahsı gəlib deyirəm, nə tərdir, deyir, doktor da işləyirik. Ay, maşallah. Əməli, əmələ gəlibdir. Doktor, mən istəyirəm, baxın, bir izləyicimiz ümumiyyətlə mövzudan kənar sual verir, deyir ki, başıma aşağı eləyirəm, qaldıranda başım gicəllənir. Bu nəyə bağlıdır? Nəyə bağlı? Nə sual verirlər, məsələn, problem yox. Nevroloq olaraq sizdən istəyərək soruşaq ki, bu nəyə bağlı ola bilər? Bax, bilirsiniz, birinci növbə bir neçə səbəbləri var. Birinci növbədə heç olması baxmaq lazımdır, anemiya var, yoxsa yox. Qanazlıq. İkinci növbədə qanazlıq. İkinci növbədə boyun fəqərələrini yoxlamaq lazımdır. Çünki beynin qidalanması ön və arxadan çıxan arteriyalarla qidalanır. Gör, necə yaradıb Allah tala. O, deməli, arteriyalar beynin əsasında bir kuruq əmələ gətirirlər. O, lizin qan dövranı deyirlər buna. Həmin o dairədən ki, yəni birindən az gəldi, birindən çox gəldi bir sahə axsamasın. Buradan bölünür. Bölünür, buradan deməli
adətən çıxan düz arteriyalar var, sağsol arteriyalar var. Onlarda problem yaranabilir, çünki uzundur, qidalanmada çox mühüm rol oynayır. Hə, sonra əgər bu fəqərələrdə varsa, fəqərələrdə problem varsa, çünki bu bütün bu arxadan gələn arteriyalar boyun fəqərələrinin sümüyün düz içindən keçir. Aha. Yəni sümüyün çıxıntıları var, yan çıxıntıları. Yan çıxıntılarında arteriyanın yeri var. O sümüyü deşərək onun arasından keçir. Hı -hı. Ona görə bir fəqərələrdə əyrilik olanda bu sıxılır-sıxılanda qan təchizatı pozulur, qan təchizatı pozulanda elə olur. Əlbəttə baş gicəllənməsi olur. İndi orada çox qəribə bir şey var. Deyə biz xəstələrə təmşə məsləhət görürük ki, arxa üstə yat. Hı. Deyir ki, arxasında yata bilmirəm, yuxum gəlmir onda. Gör, necədir? Biz ağızda yatırıqsa, boynumuz bir 180 dərəcə döndür. Dönəndə bu arteriyaların hamısı sıxılır. Sıxılır. Demək olar ki, biz huşumuzu itirib yatırıq. Hı-hı. Rahat yatırıq, amma huşumuzu itiririk. Hə, əgər deməli, bir böyür üstə yatırıqsa, bir tərəf sıxılır. O, biz böyür üstə, o, biz tərəf sıxılır. Bəli, bəli. Ən ideal yatmaq arxası üstədir ki, bütün o damarlar işləyir, beynə qan çatır. Bəli, doğrudan da adam onda gec yatır. Niyə? Çünki beynin qıdalanması normal gedir də. O qan zəifləyəndə beyin üzrə yatmağa gedir. Hə, ona görə də onu da nəzərə almaq lazımdır, o cür yatmaq lazımdır. Doktor, mən istəyərdim bu xüsusda bu mövzunda deyim. Çünki elə bir insan yoxdur ki, ömründə bel ağrısına şikayət eləməsin. Bəli. Amma bəzi hallarda da, ümumiyyətlə, sırf yırtıqdan danışırıqsa, bel yırtıqdan danışırıqsa, elə insanlar olur ki, bel yırtığının çox böyük ölçüsü var. Yəni, 2 sm-ə yaxın, hətta daha yuxarı ölçüdədir, amma heç bir ağrı vermir ayaqlarına, heç bir kelik də vermir. Belə olduğu təqdirdə biz gözləməliyikmi, yəni, belə əlimizi qulağımızın dibinə qoyub rahat oturmalıyıq, yoxsa eləməliyik? Təqribən 30-40% o yırtığı olan adamlarda müəyyən olunub ki, təsadüfən başqa bir məqsədlə MRT eləyəndə görüblər ki, bunda yırtıq var. Aha. Amma heç bir şikayəti yoxdur. Çünki bu fəqərənin kütləsi var da, o əsas bir-birinin üstünə oturan kütlə var. Onların yanından çıxır o sinirlər. O birisi sahələrdən çıxanda heç bir sinir zadı çıxmır, heç bir fasiyanı dartmır deyə ağrı vermir. Ona görə onlar heç bir ağrı vermir. MRT-yə başqa bir məqsədlə müayinə eləyəndə... Amma ağrı yoxdursa belə, yenə də müalicə effektivdir, düzdürmü? Ona ehtiyac yoxdur. Çünki yox. Ağrı olmasa belə, sən bilmirsən, axı orada qırıcaq. Ay, sağ olun. Doktor, mən istəyirəm, Sevinç xanımın da maraqlı bir sual var, onu da qoşaq son olaraq. Hər vaxtınız xeyir olsun, Sevinç xanım. Qoş. Alo. Alo, salam. Salam, Sevinç xanım, efirdəsiz. Bəli, Sevinç xanımdır, buyur. Mən anamın səhhətində olan problemlə bağlı soruşmaq istəyirdim. Deməli, sağ qombasının üzərində güclü ağrılar olurdu. Rentgenin nəticəsində ateroskleroz olduğunu bildirdilər. Bir də toxumalarda dağılmalar var. Yəni ki, yeyilib sümüyündə, baş qombasında. Neçə yaşı var ananızın? 75. 75, 100 yaşasın. Hə, əgər orada deməli artroz var, bu çana qoynağın artrozudur. Niyə görə deməli, bu sümüyü... Sualınız var mı, Sevinç xanım? Yox, İzləmədə qalan Sevinç xanım, həkimimiz cavablandırır. Deməli, bu sümüyü çanaqda olan sirkə kasası var. Adı elə sirkə kasasıdır. Ora oturur və oynaqlar bir-birinin üzərində oynaq deməli hərəkət eləyir. Bu çox, necə deyərlər, güzgü kimi parlaq və maniyyətçilik törətmədən baş verir. Əgər orada deyir ki, xanım özü deyir ki, orada bu oynaq sətində didilmələr var. Deməli, onda artroz var. Artroz var deyə, deməli, bu oynaq orada hərəkət elə bilmir. Onu, deməli, müəyyən dərəcədə, müəyyən faizi müalicəyə tabi olur, amma əsas faizi, bax, burada cərrahlar sözünü deyir. Əgər elə olursa, onu oynaq dəyişməlidir. Oynaq dəyişilməlidir. Doktor, burada əslində zəng eləyən yuxarı yaş qrupunun insanları üçün müraciət eləyən insanlar var ki, soruşurlar ki, gedə bilərikmi, gecikməmişikmi? Mən istəyərdim, ümumi olaraq bir tövsiyə verə Yaş məhdudiyyəti var mı sizin qəbullarınızda gəlmək? Yox, yaş məhdudiyyəti demək olar ki, yoxdur. Amma bilirsiniz, bizim millət onsuz da gecikmiş halda gəlir. Kəş gecikməsin, heç birimiz gecikməyik. Əgər olsun, beldə ağrı var, hə, yaxşı bu, deyir ki, bəs otura bilmirəm, dura bilmirəm və s. və ilaxır. Bunda bu vaxt gəlmir haxı. O beldə ağrı, dediyim ki, o mərhələləri keçir, uci Karışkov sindrom verir, sinir sıxılır, orada deməli, armuda bənzər əzələnin sindromu baş verir və ondan sonra gəlir ki, bəs bir əyağım bir insan ağrıqlayıb, bir əyağım quruyur, bir əyağım keyləşir, bir əyağım belə gecimiş halda gəlirlər. Amma yaxşı olar ki,
əvvəlcədən heç olmasa yaxşı sübut olundu ki, yırtıq var, o vaxtı gəlsinlər. Bəli. Heç bir yaş həddi yoxdur. Əgər onu orada bəzən demək yaşlı adamlara baxmaq lazımdır, osteoporoz söhbəti yoxdursa. Əgər osteoporoz söhbəti yoxdursa, yaş həddi yoxdur. O sonra qrijlanın ölçüsünün heç bir əhəmiyyəti yoxdur, böyükdür ya kiçikdir. Onun harada yerləşməsinin asılıdır. Harada yerləşməsinin, yox, harada yerləşməsinin əhəmiyyəti var. Niyə əhəmiyyəti var? Çünki əgər onurğa beyni olan sahədəsə, onurğa beyninə təzyiq edə bilirsə, bu biraz başqa cürdür. O adətən demək olar ki, o çox az hallarda olur. Çünki onurğa beyninin orada sıxılmağa sayəsi çoxdur, bir o qədər də sıxmır. Ancaq ki, deyək beldə, deməli L1-dən L2-dən aşağıda olanda daha rahatdır, orada onurğa beyni yoxdur. Amma çox rast gəlir, dedim də, bütün qrijaların 75-80% L5-S1-ə gəlir, rast gəlir. Yəni, onlara kömək etmək olur. Heç yaşında heç bir şey yoxdur, yəqin o osteoporoz zadı söhbəti olmasa kömək eləmək olur. Doktor, İzləyicilərə sözsüz ki, istiqamətləndirdiyi və tövsiyələrinizlə verdiyi, mən istəyirəm məkanla da bağlı. Mən şifahi bildiyim qədərini bilirəm, çünki sizin məkana gəlmişəm və qeyd edirəm, istəyirəm ki, Uğur Tibb Mərkəzi, Uğur Tibb Klinikası düz mərkəzin Verumağın yaxınlığında, Çərşəhər metrosundan elə piyada gəlsəniz 5 dəqiqə axı məsafədir. Küçə olaraq hansı küçədə gedir, doktor? Nizami küçəsi 45. Nizami küçəsi 45 ünvanında gedir ki, rahatlıqla siz də aşağıda yayımlanan əlaqə nömrəsi ilə əlaqə saxlayıb qəbullardan yararlana bilərsiniz ki, 070-634-9402 nömrəsində əlaqə saxlaya bilərsiniz və suallara istiqamət olaraq qeyd eləmək istəyirəm ki, doktorumuz bugün sabah bayram günlərində də çalışırsınız və bizim əsas məqsədimiz, məramımız xalqa xidmət eləməkdir. Hər zaman olduğu üçün. Bazar gündən sabahı bütün günlər işləyirik. Təşəkkür edirəm, doktor, sizə. Minnətdarlığımızı bildiririk. Mən düşünürəm ki, bu qədər uzun fasilələr verməyək, doktor, sizin üçün çox darıxırıq, çünki həm biz, həm izləyicilərimiz. Qısa bir fasiləmizə keçdi, darıx fasiləmizdən dərhal sonra noyabr ayını yaşayırıq. Söz ki, noyabr ayı tibbdə ağciyər xərçənginə mübarizə ayı kimi qeyd olunur. Marifləndirmə, bildirmə bir ay kimi qeyd olunur ki, mariflənmə ayına özəl olaraq bir onkopsixoloqumuz dəvətlidir ki, İbrahim doktor Əsədli ilə qaldığımız yerdən davam edəcək. İbrahim Əsədli, cərrah, onkopsixoloq, Biologiya və İnteqrativ Təbabət Mərkəzinin rəhbəri, Nəriman Nərimanov adına Azərbaycan Tibb Universitetinin Müalicə Profilaktika Fakültəsini fərqlənmə diplomu ilə bitirib. Milli Onkologiya Mərkəzində həkim intern kimi torakal cərrahiyyə, urologiya, abdominal cərrahiyyə və hematologiya şöbələrində çalışıb. Bakı Şəhər Onkoloji Dispanserində Respublika Toksikoloji Mərkəzində fəaliyyətini davam etdirib. Moskva şəhərində Analitik Psixologiya və Psixoanaliz İnstitutunda analitik psixoloq ixtisasına yayılanıb. Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda ftizio cərrah kimi elmi işçi vəzifəsində çalışıb. Qısa fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edirik, dəyərli izləyəcəyiniz və günlərdə anonslardan görürsünüz ki, bizim dəyərli pulmonoloq, onkopsixoloqumuz İbrahim doktor Əsədli ilə bugün biz qaldığımız yerdən davam edəcək ki, mövzunu qeyd eləmək istəyirəm. Daha sonra təqdimat edir, sözü onun özünə yönləndirmək istəyirəm ki, bugün biz noyabr ayına özəl olaraq ağciyər xərçəngi haqqında danışacağıq ki, ağciyər xərçəngi dünyada ən çox yayılmış xərçəng növüdür ki, ölüm sayına da görə çox təəssüf olsun birinci yerdə dayanır ki, erkən mərhələlərdə gizli simptomları ilə davam etdiyindən gec diaqnoz qoyulduğu xəstəlik daha irəli mərhələdə olur ki, bu səbəbdən risk altında olan şəxslərin mütəmadi müayinədən keçməsi son dərəcə vacibdir ki, risk qrupuna kimlər aiddir, hansı yaş qrupunda və yaxud hansı xəstəliklərdən əziyyət çəkən insanlar aiddir, risk qrupu haqqında danışacağıq ki, ekrana daha yaxın əyləşir. Mən deyərdim ki, yaş və cinsi ayrı seçkilik eləmədən, yaş məhdudiyyəti olmadan hər biriniz aiddir ki, noyabr ayı məsələ ağciyər xərçənginin fərqindəliyi maarifləndirmə ayıdır ki, biz də bu ayda yan keçməyərək bu haqqda proqram ərsəyə gətirmək istədik ki, dəyərli mütəxəssisimiz pandemiya dövründə həqiqətən pulmonoloji problemlərlə bağlı hər birimizin tam könül rahatlığı ilə müraciət etdiyimiz və alınaşıqlığı ilə də həmin o pasientlərin qarşısında alınaşıqlığı ilə olduğumuz insanlar oldu ki, istər elə mənim öz anam, bacım və doğmalarımız dəyərli insanlar oldu ki, hər birini onun belə deyim də, yəni savadına, biliyinə güvənərək istiqamətləndirdik və çox şükürlər olsun ki, hər biri tam sağlam şəkildə həyatlarına davam edirlər ki, qeyd eləmək istəyirəm söhbət Valiologiya və İnteqrativ Tibb Mərkəzinin təsisçi rəhbəri, naturopat, pulmonoloqumuz, onkopsixoloq İbrahim doktor Əsədlidən gedir. Xoş gəlmisiniz, doktor. Xoş gəlmisiniz, necəsiniz? Bu sizin enerjinizdir, ya, deyim sizə, mənə danışdırır. Elə. Xoş gəlmisiniz. Hə, təəssüflər olsun ki, soyuq aylar gəldi və burada müəyyən tədbirlər görülməlidir. Həmişə olduğu kimi mövsümü yuxarı tənəffüs yollarının xəstəlikləri, iltihabi xəstəlikləri və s. burada yer alır və əlbəttə ki, siz bayaqlar çox düzgün qeyd elədiniz ki, müəyyən risk qrupları var ki, bu risk qrupları öncələmək, profilaktik tədbirlər görmək daha rahat olardı. Təəssüflər olsun ki, düz qeyd elədiniz ki, dünyada ən çox xəstələnən ağciyər xəstəlikləridir. Niyə görə?
Çünkü bizim ümumiyyətlə zahiri aləmlə təmasda olduğumuz 3 orqan var. Tənəffüs, dəri, bir də mədə bağırsaq. Ən çox tənəffüs. Biz yeməyi gündə bir dəfə yiyə bilərik, gündə 1-2 dəfə yiyə bilərik, düzdürmü? Amma nəfəsi hər saniyədə alırıq. Ona görə də biz mümkün deyil. Bədənimizi biz qoruya bilirik müəyyən paltarlarla, müəyyən bir nələrləsə. Amma nəfəsimizi qoruya bilmirik. Pandemiya da onu göstərdi ki, hansı respiratorlar taxırsan tax, hansı protiv qazlar, əleh qazlar taxırsan tax, nəfəsi almalısan onsuz da. Başqa cür yolu yoxdur. Ona görə də nəfəs praktikaları, ağciyərlərin immunitetini gücləndirilməsi və s. bu kimi istiqamətdə mən istəyirəm indi bir tamaşaçılarımızı marifləndirim. Mən bir pulmonolog kimi, fiziatr kimi, cərrah kimi, naturopat kimi istəyirəm bunu deyəm. Deməli, ağciyərlərdə ən vacib məsələ odur ki, ciyərlər daima təmizlənsin. Ona görə də, əgər bunu təmin eləyə bilsəniz, onsuz da siz bu və digər şəkildə zəhərlənəcəksiniz. Havada bir çox mikroblar var, amma biz hər saniyə xəstələnmirik. Xəstələnmək üçün gərək müəyyən bir şərait yaransın. Yəni, bədənin daxili ahəngliyi pozulsun, müəyyən bir balans pozulsun. Nədir burada əsas təmizlik? Burada indi rolikdə yoxdur. Deməli, ağciyərin içərisini, bronxların içərisini, bax belə. Görüntüləri dayandıraq, zəhmət olmasa rejissorumuzdan xahiş edəcəm. Bu alveollardır, amma kipriciklər var bronxların içində. Bax, o şaxələr var, traxeya gəlir, iki yerə bölünür. Bax, o traxeya ilə bronxun selihli qişası var ki, selihli qişada xüsusi kipriciklər var. O kipriciklər təmizləyir, clearance hərəkətlər eləyir. Və nə daxil olursa bizim yuxarı tənəffüs yollarımıza, onlar həmən o selihlə filanla qarışıb, çıxır, bu da bəlğam kimi formalaşıb çıxır. Normada insan səhər-səhər durub bir dəfə eləməklə, öskürməklə yüngülvari, ondan da təmizlənir və bütün günü tam rahat olur. Bəli, ağır sənaye işində işləyən, çimen zavodlarında, lat çıxlarında, daş çıxlarında və digər kərxanalarda filanda işləyən zəhmətkeşlər var ki, onların tənəffüsləri çox zədə altında olur. Digər tərəfdən, mən həmişə vurgulamışam ki, siqaret tütün çəkmə, bu da kifayət qədər ziyandı ağciyərlərə. Nən ki, ağciyərlərə, bütün orqanlara ziyandı. Damarları və ağciyərlərə birinci cəhətdən, mədə bağırsaq sistemində ikinci və digər orqanlara da sıralama da gedir. Deməli, nə baş verir siqaret tütün çəkmə anında? Həmən o kipriciklər yanır və onların təmizlənmək xüsusiyyəti zəifləyir. Ona görə də siqaret çəkərkən? Bəli, çünki yandırır. Məndə xüsusi bir dənə video çəkmək, gələk sizlə paylaşım onu, ya da onun öncəsini tapasınız, yaxud da ki, nəsə, siqaret günü anında o çox gözəl bir çarxı hazırlanıbdır. Yəni, nədir burada məsələ? Yuxarı tənəffüs yolları təmizlənməlidir. Bunun üçün nələr eləmək olar? Başlayaq praktiki məsələlərdən. Birincisi, şərq şəfa sistemlərində çox gözəl bunun nümunələri var. Misal üçün, pranayama, yoga sistemindən. Tai chi, cigun. Cigunda bu qədim Çin sistemidir. Orada bədənin ümumiyyətlə ahəngliyi və birinci növbədə nəfəs praktikaları olur. Və digər praktikalar da var. Esteridə çox görkəmli bir professor Aleksandr Buteyko nəfəs məşqini yaratmışdı ki, bunun da çox sadə bir məntiqi var. Biz gərək nəfəsi uzun verək, qısa alaq, yalnız burnundan. Yox, dərin nəfəs almadan, uzun. Burnundan verdin, saxladın, qısa aldın, sonra uzun verdin. Bu nəyə gətirib çıxardı? Biz nəfəs alanda gərinləşmə gedir, nəfəs verəndə boşalma gedir. Və asmatik, bronxial asma və digər problemləri olan insanlarda bu məşq gündə 15 dəfə, gündə 3 dəfə eləsələr, 3 aydan sonra tam qutarmış olurlar. Və mən bütün xəstələrimə bunu tövsiyə edirəm. Təəssüflər olsun ki, müasir pulmonologlar ancaq bahalı dərmanlara yönəldi. Naturopatik. Deməli, bu tək nəfəs məşqi qeyd eləyin, yazın, axtarış sistemlərində axtarıb taparsın. Bütün internet portallarında da var. Bəli, pranayama, birinci sual, ikinci sual, bu tək nəfəs məşqi, bu ikinci. Keçdik indi qidalanmaya. Ağciyərlərin çox yaxşı qidalanmasını təmin edir 3 otlarımız var. Biyan kökü, gülxətmi, bağa yarpağı. Bunların dəmləməsi, bunların siropları, bunların cöfərləri, bunların inqaliyasiya sistemləri və s. bu kimi variantda ağciyərləri çox gözəl təsvir edir. Digər tərəfdən, 3 ot var ki, onları da inqaliyasiyalara damcı ilə qatmaq olar. Bunlar evkalipti, acı yovşandı, limondu. Bir də şam ağacı var, pixta deyirlər. İndi onların növləri var. Bəli, bəli, bəli. Yolka, pixta, sasna, indi rus dilində bilirəm, amma Azərbaycan dilində şam ağacı, küknardır, bir də nədirsə də. İndi onlardan biridir, onların o xvoyası var, çox gözəl, çox xüsusiyyətlərə malikdir. Eyni zamanda da ağciyərlərin müalicəsində də çox gözəl istifadə olunur. Yəni, profilaktik bu çox gözəl ola bilər.
Soyuqlayanda, bəlğəm olanda çox yaxşıdır bəlğəmi yumşaldırmaq. Bəlğəmi təbii yolla yaxşı yumşaldır soda. Adicə qida sodasını səhər-səhər quru stəkana, yarım çay qaşıq üstündən qaynar su, mütləq qaynar, söndürüb doşabla istifadə eləsəniz, ağciyərləri çox gözəl təmizləyir. Mən həmişə bu kokteylimi deyirəm. Soda, doşab, beyan kökünün siropu. Uşaqlara 10 yaşdan aşağı gülxətmi daha çox yaxşı kömək eləyər. Amma bütün yaş dövrlərində isə bağa yarpağı gözəl olar. Müəyyən apteklərdə bu 3 otun qarışığında, misal üçün, xüsusi hazırlanmış bitkisal siroplar var ki, onlardan da çox gözəl istifadə eləmək olar. Əgər bir balaca soyuqladınız, bir balaca öskürdünüz, belə. Və vacib bir dənə məsələ deyim ki, çox vaxtı insanlar quru öskürür, narahat olur, bəlğəm qatı olur. Əla xüsusda siqaret çəkən insanlar var. Bəli, bəli. Bax, onları yumşaltmaq üçün bir çox vasitələr var. Bromgeksin var, qlofenizin var. Amma mən öz praktikamda baxıram ki, asetil sistin və karbatsistin daha yaxşıdır. Son zamanlar 9% karbatsistin çıxıbdır. Yəni, ticarət adları müxtəlif ola bilər. Amma mən kimyəvi tərkibi deyirəm ki, karbatsistin 9%-dir. Çox gözəl şey eləyir. Ağır vəziyyətlərdə, ağır xəstələrimiz olanda filan da damara yerilən asetil sistin deyilən bir vasitə var. O da çox gözəl təsir eləyir. Onu da inqalyasiyalarda eləmək olar. Yəni, sadə insanlar üçün, hansı ki, soyuqladı filan, bunlara kifayətdir. Soda, doşab, biyan kökü, gülxətmi, bağa yarpağı və s. Sonra bir vacib misal istəyirəm deyəm, amma bunun başqa variantı yoxdur, ona görə onun adını çəkməyəm. Bronximunal deyilən bir preparat var. Yuxarı tənəffüs yollarının sırf immunitetini qoruyan və soyuq aylarda qorumağa imkan verən bir yeganə vasitədir. Qomeopatik preparatlar da var, misal üçün bronxalis gel. Amma əl çatan bronximunal uşaqlara 3,5-lıq, böyüklərə 7 mg-lıq kifayət eləyir. Xroniki ağciyər xəstəlikləri olan xəstələrinin mən hamısına deyirəm ki, belə bir sxem var. Soyuq ayların, deyək ki, oktyabr, noyabr, aprelə kimi, hər ayın 10 gününü istifadə edin. 10 gün profilaktik. 20 gün fasilə verir. 20 gün fasilə. Də ki, birindən onuna kimi içdiniz, 20 gün fasilə, sonra yenə də içirsiniz. Bu imkan verəcəkdir ki, birincisi xəstələnməyəsiniz. Xəstələnsəniz yüngül keçirəcəksiniz və ağır fəsadlar olmayacaqdır. Tək bir dənə bronximunal. Yanaşı əlbəttə ki, hansısa bir polivitamin qruplarından, misal üçün yaşlı insanlardırsa, çox yemək yiyə bilmirsə, dişi xarabdırsa, misal üçün mədəsi xarabdırsa, çox yiyə bilmirsə, kapsulalar şəklində çox gözəl echinacea tərkibli, echinacea tərkibli. Əvvəllər var idi immunal damcıları. İndi həmən bu echinacea purpurea deyilən bir bitkisal var. Bitkidir, o immunomodulyatordur, çox gözəl immunomodulyatordur. O immunomodulyatordan, misal üçün, yanaşı bronximunal, bir də immunomodulyator, hansı echinacea tərkibli bitkisal bir şey. Orada vitamin C, cink, selen, misal üçün, echinacea ya bu kimi başqa variantlarda. Bunlarla, bu ikisini istifadə etməklə mənim tövsiyəmdir. Ağciyər xəstəliklərindən qorunmuş olacaqsınız. Amma ağciyər xərçənginə gəldikdə isə onu demək istəyirəm ki. Gizli irəliyir, deyirlər doktor, düzdür mü? Düzdür. Problem ondadır ki, ağciyər toxumasında, bax, nə qədər göstərilər, orada sinir şeyi yoxdur, ucuları yoxdur. Ağrı vermir. Ağrı vermir. Orada bu stəkan boyda da bir yara olsa, ağrı vermir. Ağrı ağciyərdə verəcəkdir. O zamanda ki, ya sinirə toxunur, ya plevraya toxunur, ya visceral plevraya, ya parietal plevraya toxunur, onda güclü ağrı verir. Məsəl üçün, su yığılanda ağrı verir. Niyə? Plevra dartınır. Balaca bir dənə nöqtə olsun, amma plevranın üstündə olsun, daha çox ağrı verir. Quru plevritlərdə plevra sürtünür, bir-birinə ağrı verir, ona görə incilir. Amma ağciyərlərin özündə, siz də bunu müşahidə eləyə bilmişsiniz, ki, ağrı vermir, çox təəssüf. Orada hər hansı bir ona görə də, Sovet Hökuməti Komunist Partiyası xalqın zəhmətkeşlərin qayğısına qalıb kütləvi skrininglər aparırdı, fluoroqrafiyalar aparırdı. Rentgenlərdən keçirdi. Fluoroqrafiya, bəli, o rentgenin balaca növüdür ki, hamını başdan ayağa keçirirdi. Azərbaycanda heç ildə bir dəfə, heç olmaz. Bəli, Azərbaycanda bu yalnız xüsusi təyinatlı dəstələrə aiddir. Orduda, bir də misal üçün müəyyən həkimlərdə, yaxud da ki, belə deyək ki, təşkil olunmuş qruplarda polislərdir, hərbçilərimizdir, onlara heç olmasa onları qoruyurlar, yaxşı ki, bu sistem qalıbdır. Amma qalan vətəndaşlar özlərinə qalıblar, çekapları keçirlər pul hesabına, ya sığorta ilə, ya keçmirlər. Yəni, məcburiyyət yoxdur, onu demək istəyirəm. Amma keçməcburiyyət olar. Bəli, təşkil olunmuş kontingentlərdə məcburiyyət var. İstədin, istəmədin, rüşvət də verdin, vermədin, keçib, keçmədin, dəxili yoxdur, amma keçməlisən. Özün ağlın var, özün keçəcəksin. Yoxdursa yayınacaqsın. Amma digər vətəndaşlarda onlara məcburiyyət yoxdur. Onlar yalnız soyuqlayanda buna gəlib çıxır və yenə də deyirəm. Məsəl üçün,
vaxt var idi, poliklinikaya kim müraciət edirdi, sovet vaxtında pulsuz ödedi, mütləq hamı keçirdi. Qan nümunə analizi, CD nümunə analizi, ağciyərlərin fluoroqramması. Niyə? Çünki qanda ilk olaraq nəsə bir iltihabı prosesləri görünürdü. CD-də müəyyən şəkəri falanı göstərirdi ilkin olaraq və ağciyərdə istənilən xərçəngdir, vərəmdir, digər problemlər olduqda ilk mərhələsini göstərirdi ki, onu da tez müalicə eləmək olurdu. Bəli. Təəssüflər olsun ki, düz deyirsiniz, ağciyərlərin xərçəngi böyük yer tutur. Birincisi bu səbəbdən, çünki orada sinir yoxdur, bilinmir. Məsəl üçün, süd vəzini daha tez bilmək olur, çünki zahiri bir orqandır. Dərini tez bilmək olur, zahiri orqandır. Amma daxili orqanlarda mədədir, bağırsaqdır, beyindir, ağciyərdir, bunları bilmək olmur. Bunları gərək xüsusi müayinə eləsin. Bir narahatçılıq olsun ki, təhsilatlar olsun ki, narahatçılıq olanda artıq gec olur. Bəlkə də ona görə ağciyərdə ona görə birinci dayanır. Çünki gec bilinir. Çünki heç kəs profilaktik tədbirlər maraqlı deyil. Kapitalizmdə ümumiyyətlə heç kəsin sağlam olmağı heç kəsə maraqlı deyil. Bu yalnız və yalnız sovet sisteminə aid idi. Çünki orada prinsip var idi. Kütləvilik, pulsuzluq, profilaktiklik. Amma burada indi nə etmək lazımdır? O insanlar ki, siqaret çəkir. Bax, siz dediniz ki, kimlər olmalıdır? O suala cavab. Birinci növbədə. Kim siqaret çəkirsə, 40 yaşdan yuxarıdırsa, heç olmasa ildə bir dəfə, yalandan da olsa, ayağınız keçəndə bir dənə rengenoskopiya. Ehtiyac yoxdur, deyək ki, bahalı rengen, kompüter falana. Girdiniz, 5-10 manatlıq ya da sığorta ilə bir dənə ağciyərləri... Rengen keçir. Hə, rengen. Televizorda adıca, online rejimdə baxılır ki, orada da həkim deyir ki, nəsə şübhələndim ya, şübhələnmədim. Bu bir, bunu eləmək olar. İkinci kimə lazımdır? Xüsusi ağır şəraitli işləyənləri, birinci növbədə daş karxanaları, daş çəxiləri, kraska çəxiləri, mebel çəxiləri də işləyən kəslər. Bunlar mütləq. Deməli, siqaret çəkənlər, bir də hətta siqaret çəkmirsən, amma bu kimi zəhərli bir istehsalatlarda işləyən kəslər, kimyəvi maddələrlə, tozlu maddələrlə təmas olanlar, o qaynaqçılar var, onlar mütləq keçməlidir. Sovet vaxtında xüsusi müəssisələrdə profilaktik şöbələr var idi. Xüsusi onları mütləq bütün zəhmətkeşlər hamısını yoxluyurlar məcburi şəkildə. İndi, bax, bu ikinci qaydada, deməli, siqaret çəkənlər, istehsalatda işləyənlər və ağciyərlərindən zəif olanlar. Misal üçün, haçansa xəstələnibdir, haçansa nəsə bir narahatçılıq olubdur, haçansa vərəm keçirdibdir, haçansa nəsə bir xroniki bir xəstəliyi var. Onlar da zaman-zaman keçməlidirlər ki, heç olmasa xərçəngi öncələyə bilək ən görünən belə səviyyədə. Rengində görünən artıq gecdir. Başa düşürsünüz, ona görə də bu xərçəngi öncələyən üsullar var, amma onları geniş imkan vermirlər eləyək. Misal üçün, lumen preparatı var ki, ağız boşluğundan götürüb, xüsusi orada hüceyrələrdən hesablamaq olar ki, kim 6 aydan sonra xəstələnə bilər, hansı orqanına. Bu texnologiyalar hamısı var. Nə deyirsiniz, texnologiyalar var, amma imperialistlər imkan vermir ki, bu texnologiyalar insanlara çatsın və rutin vəziyyətdə hamısı olsun. Yavaş-yavaş gedir. Deyək ki, 30 il bundan qabaq bir dənə kompüter tomografiya varsa, indi çoxdur kompüter əla. Əvvəllər deyək ki, ultrasəs müayinəsi az yerlərdəydi, indi hər müəssisədə var əla. Bəs niyə bu texnologiyalar imkan vermirlər ki, zəhmətkeşlərin, insanların, xalqın biraz sağlığına var? Çünki burada valeoloji yanaşma lazımdır. Valeoloji, mən hələ ki, Azərbaycanda təkəm. İstəyirəm ki, köməkçilərim olsun, dəvət edirəm, bir dənə köməkçi axtarım, bir dənə həkim. Bir asistent, artıq vakansiyam var, bir cavan, naturopatiya meyli olan bir həkim olsa, müraciət eləsin, birlikdə işləyək. Rezidenturanı qutaran bir həkim olarsa, gəlsin, bir işləyək, görək nə edir, konferanslar hazırlayışlar. Ələ verir, xalqa xidmət edir. Bəli, daha genişləndir. Mən təkəm, mən nəyəsə çatdıra bilmirəm, birlikdə daha genişlər görə bilərik bu profilaktik səviyyədə. Bizim işimiz profilaktikadır. Xəstəlik öncələmək lazımdır. Həm fərdi şəkildə, həm də ictimai şəkildə. Ona görə də bizim işimiz, biz televiziyona görə çıxırıq ki, bunu marifləndirməni eləyək və orqanlar, dövlət orqanları başı hələ başqa işlərə qarşıq olduqda başqa insanlar var. Ayrıca iş adamları var. İctimai təşkilatlar var və ümumiyyətlə, zəhmətkeşlərin özləri öz qayğısına qalmalıdır. Doktor, bu mövzuda, sırf ağciyər xərçəngi mövzusunda yaşın və yaxud da cinsin fərqi varmı? Əvvəllər bilirsiniz, belə bir söhbət var idi ki, siqareti kişilər çəkir. Təəssüflər olsun ki, son 30 ildə kapitalizm inkişaf eləməkdə qadınlar da siqaret çəkir. Təəssüf. Artıq bu səviyyədə siqaret çəkmə məsələsində eyniləşib. Bərabərləşib. Yenə də kişilərdə daha üstündür. Niyə görə? Çünki kişilərimiz, misal üçün, mən görməmişəm ki, karxanada, daş karxanasında qadınlar işləsin, daş kəssin. Amma o zəhmətkeşlər açıq havada yağış, söyüq, külək, toz. Tərləyirlər, soyuq olur. Gecə gündüz işləyirlər, bəli. Sonra ağır
o kimyəvi sahələrdə, yenə də görməmişəm ki, bizdə. Zavodlarda. Bəli, müəyyən sexlərdə, müəyyən yerlərdə yenə də kişilərimiz işləyir. Yəni siqaret anlayışını bərabərləşdirsək, istehsalat hələ ki, ağır istehsalat hələ bizim zavallı kişilərimizin üstündədir. Hə. Ona görə də onlar daha çox xəstələnir, ona görə də onların qayğısına daha çox qalınmalıdır. Bəs yaş, doktor? Yaş. Yaş belədir də, əlbəttə ki, yaşlaşdıqca xəstəliklərin sayı artır. Çünkü immunitet zayıflı. Ona göre de belə deyək ki, gözləmirik. Elə onu demək istəyirdim ki, indi artıq o yaş da bir önəmli deyil. Çünki ekologiya o qədər bərbat gündədir ki, ictimai ekologiya o qədər bərbat gündədir ki, o da insanların daxilinə təsir edir. Amma yenə də götürsək, belə deyək ki, 100 insana 60 kişi xəstələnər, 40 qadın. Yəni 60-ın 40-ı mənim şəxsi immunitet mövzusuna görə bəlkə də yox. Yox, dedim axı, faktorların təsir etməyinə görə kişilər daha çox xəstələnir. Amma qalan faktorlarla elə eynidir. Belə götürək ki, 40-50 yaşından yuxarı bir kişi xəstələnməyə ağciyərdən daha çox şansı var, nəinki başqası. Burada fəsad verən amillərdən biri də şəkərli diabetdir, siqaret çəkmədi dediyim kimi, bir də yaşdır. Bax, belə deyək ki, 50 yaşında bir kişi, əgər 20 yaşında siqaret çəkməyə başlayıbsa, 30 illik stajı varsa da, deyək ki, günə 2 paçka siqaret çəkirsə də və ağır işdə işləyirsə də, yaxud da ki, zəhmətkeş fəhlədirsə də, hansısa soyuq havada, şəraitdə, inşaatda, yaxud da ki, belə işləyirsə, onun ağciyər xəstələnmə şansı 100-ə 100-dür. Və elə bir insanlar, bəli, qorunmalıdır. Onlar vaxtaşırı üzgüçülüklə məşğul olmalıdırlar, heç olmasa iş vasitəsindən sonra səhər-səhər çıqun praktikasını eləməlidirlər, heç olmasa nəfəs praktikalarını eləməlidirlər, qidalarına fikir verməlidirlər ki, hansı ki yeməklərlə heç olmasa ağciyərləri təmizlətdirmək olsun, biyən kökü filan, profilaktik içsinlər. Necə olur ki, mən deyək ki, 20 ildir, 25 ildir soda, doşabı hər səhər içirəm. Su yoxlayanda bir o bitkisal yeməkləri də əlavə eləyirəm, onunla da. Bu yaxınlarda nəsə çox işlədim, həmən moment bir bağlıca yüngülvari soyuqladım. Tez o tədbirləri, dediyimi, o birdən söz var, deyir, molla yediniyəmi, molla yediniyə. Mən özüm dediyimi eləyirəmsə, ona görə də tam axançılıqla məsələt edirəm. Doktor, bu xüsusda istəyirəm, bir nüansa da toxunum son olaraq, qısa olaraq o haqda da istəyəcəm danışarsınız ki, pandemiyadan qalmış hələ də ağciyərində problem olan insanlar varmı? Var, qalıqlardır. O da problem deyil. İlk mənə müraciət eləyəndə mən xüsusi bir ferment var idi, serazopeptidaza. Ondan istifadə eləyirdim ki, orada o fibroz çapıqlar əmələ gəlməsin. İndi bəzi həkimlər bilir, bəziləri bilmir, o bilməyənlərin xəstələrində o çapıqlar qalıbdır. Olubdur ki, massiv fibroz çapıqlar da olubdur. Onlar artıq lidaza ilə elektroforez eləmişik, uzun müddətli nəzarət eləmişik, yəni qematoksikoloji preparatlarla filanla. Çox gözəl bir müalicə protokolumuz var, hansı ki özümüz yaratmışıq. Ondan müalicə eləmişik. Və həm müalicə taktikanızdan biz özümüz də yararlanmışıq, yararlanmağa. Çünki burada kompleks hər şey işləyir. Psixoloji təsir eləmək, düzgün bədənə təsir eləmək, təqib eləmək, boş buraxmamaq və bunlar hamısı önəmlidir. İstər ağciyər xərçəngindən, istərsə də digər rotavirustan, infeksion problem, göğüs görə olsun, vərəm olsun. Ümumiyyətlə ağciyər mövzusuna bağlı nə tövsiyə verərsiniz izləyicilərimizə? Tövsiyəm birdir. Nəfəs praktikalarına məşğul olsunlar, nəfəslərini qorusunlar, ağciyərlərini qorusunlar. Həqiqətən nəfəs bizim üçün çox-çox vacib bir amil imiş. Bəzən sağlam ikən onun fərqinə varmırıq, amma həqiqətən də ağciyərimizdə bir problem olanda nəfəs almağın nə qədər vacib bir hiss olduğunun fərqinə varırıq. Doktor, çox təşəkkür edirəm sizə zamanınızı ayırdığınız üçün, maarifləndirdiyiniz üçün və bu məhz noyabr ayının özəl buraxılışımızı bu istiqamətdə elədiyiniz üçün ayrıca təşəkkür edirəm sizə. Və dəyərli izləyicilərimizə qeyd eləmək istəyirəm ki, canlı efirə qoşulan zənglərimizi gedişat əsnasında olduğu üçün qoşa bilmədik və əlaqə nömrəmizi sizə təqdim eləmək istəyirəm ki, 050 331 8852 nömrəsi ilə hal-hazırda əlaqə saxlaya bilərsiniz və istər pulmonoloji, istər onkoloji mövzularla bağlı onkopsixoloqumuz, dəyərli doktorumuz, valiologiya və inteqrativ tibb mərkəzinin təsisçi rəhbəri, naturopat pulmonoloqumuz İbrahim doktor Əsədlinin ilə hal-hazırda əlaqə saxlayıb siz də özünüzü tam etibarlı olaraq əmanət eləyə bilərsiniz. Bugünlük bu qədər, qismət olsun sabah həftənin sonuncu buraxılışına sizi salamlayacağam. Ona qədər isə özünüzdən və nəfəsinizdən müğayət olun.